Bakı dünyanın ən gözəl şəhərlərindən bilinir. Bakını əsrlər boyu quranlar, yaradanlar, bugünkü və gələcək nəsillər üçün gözəl bir şəhər salıblar. Biz Bakı şəhəri, ölkəmizin paytaxtı ilə haqlı olaraq fəxr edirik. Heydər Əliyev. Böyük şəhərləri, paytaxtları, onların ətrafında olan kəndlərsiz təsəvvür etmək mümkün deyil. O cümlədən bizim Bakını da. Bakı və kəndləri bir-birinə sıx bağlıdır. Uzun müddət Bakı kəndlərinin sayı haqqında yekdil fikir yox idi. 19-cu əsrdən bu yana rəsmi dövlət sənədlərində Bakı kəndlərinin sayı müxtəlif cür göstərilir. Birinci Piotrun hücumları zamanı Bakıda olmuş katolik misyonerlərdən birinin yazdığına görə, Bakı əyalət şəhəridir və onun 34 kəndi vardır. Çar hökumətinin 1813-cü il məlumatına görə, Bakının 37 kəndi olmuşdur. 1870-ci il siyahısında isə 41 kəndi olduğu qeyd edilir. Hazırda Bakının 32 kəndi vardır. Çağdaş və gələcək nəsillərə doğma yurdumuzu tanıtmaq hamımızın borcudur. Hər birimiz tariximizi, keçmişimizi bilməliyik. Bu işdə bizə yazılı mənbələr, peşəkar tarixçilər, görüb götürmüş müdriklər, el ağsaqqalları, yaddaşımız, xatirələr köməyə gəlir. Abşeron qalalar yurdudur. Burada 12-17-ci əsrlər ərzində demək olar ki, hər kənddə qala, bürc, müdafiə istehkamı inşa olunmuşdur. Görkəmli tarixçi alim Əbdürrəşid Bakuvi, Abidələrin xülasəsi və qüdrətli hökumdarın möcüzələri əsərində yazırdı. Bakı yaxınlığında çoxlu kəndlər var. Hər kəndin də özünün möhkəm hörülmüş qalası var. Abşeronun qədim xalq memarlıq mərkəzlərindən biri də Mərdəkandır. Tarixi arxeoloji araşdırmalar göstərir ki, Abşeronun hər yerində olduğu kimi Mərdəkanda da çox qədim çağlardan yaşayış mövcud olmuşdur. Arxeoloji qazıntılar zamanı buradan eramızdan əvvəl 3-2 minilliklərə aid tunç dövrü nümunələri tapılmışdır. Bakı tarixçisi, görkəmli alim Sara Aşurbəylinin fikrincə, Mərdəkan toponimi vaxtı ilə burada yaşamış Mard qəbiləsinin adı ilə bağlıdır. Bu qəbilə haqqında hələ antik müəlliflər Herodot, Plini, Strabon, Ptolemey öz əsərlərində məlumat vermişlər. Sara Aşurbəyli yazır, eramızdan əvvəl 331-ci ildə Qavqamel döyüşündə İran ordusunun sıralarında Albanlar, Kadusilər və Gürcanlarla yanaşı, Mardlar da qəhrəmanlıqla vuruşmuşlar. Güman ki, Sasanilər işğal sərhədlərinin möhkəmləndirilməsi üçün Mardları da eramızın 5-6 əsrlərində Gürcanlarla birlikdə Abşirona köçürmüşlər. Sara Aşurbəyli, Orta Əsrlər Bakının Tarixi, 1964-cü il.
Rus şərqşünası Berezin Abşeron yarımadasına səyahət əsərində 1842-ci ildə Mərdəkanda olmasından, tarixi memarlıq abidələrindən, kənddə 307 nəfərin yaşamasından bəhs edir. Berezin yazırdı, yarımadanın ən abad kəndlərindən olan Mərdəkanın 3 qalası varmış. Dördkünç bürclü və dairəvi bürclü qala. Dördkünç qalanın hündürlüyü 18 sajin, qala divarlarının hündürlüyü isə 2 arşın olmuşdur. Xarici tərəfdən qalanın künç divarı dağılıbmış. Bu dağıntıdan belə təsəvvür yaranır ki, əvvəllər ona bitişik çox hündür və qalın divar olub, sonralar isə o uçulub. Dördkünç bürclü qala kəndin ən hündür yerində, təbii qaya üzərində tikilmişdir. 22 metr hündürlükdə 76 pilləli qala 1187-ci ildə Şirvanşah Mənüşəhrin oğlu Axsitan tərəfindən inşa edilmişdir. Qala 6-7 metr hündürlükdə hasarla əhatə olunurmuş. Qalanın yuxarısına daş pillələr qalxır. Aşağıdakı pilləkan yerdən təxminən 2 metr hündürdədir. Bunun da mühüm müdafiə əhəmiyyəti var. Qalada su quyusu, 50-yə yaxın 2-3 metr dərinlikdə quyular aşkar edilmişdir. Bu quyular ərzaq, taxıl saxlamaq üçün qazılmışdır. Mərdəkan Abşeronun yeganə kəndidir ki, 2 müdafiə qalası var. Görünür, orta əsrlərdə Mərdəkan mühüm strateji əhəmiyyətli müdafiə istehkamlarından olmuşdur. 2 əsrə yaxındır ki, Mərdəkan qalaları haqqında onlarla alimlər arasında müxtəlif fikirlər söylənilir. Xüsusilə bu qalanın tikilmə tarixi haqqında fikirlər olduqca müxtəlifdir. Ağaqdaş müəllim, xahiş edirəm, bu qalanın tarixi haqqında məlumat verəsiniz. Alimlərin hesablamalarına görə və tarixi mənbələr göstərir ki, Mərdəkan qalaları, biri dördkünc qalası hazırdır bizim qabağında söhbət aparırıq, ikinci də dairəvi qaladır. Bu qalaların hər ikisi müdafiə məqsədi üçün tikilib. O zamanlar, yəni hələ 12-ci əsrdən başlayan, biraz da əvvəllərdən, Orta Asiyadan və Şimaldan bu yerlərə, Abşorona hücumlar olub. Düşmən hücumları olub. Buna görə də burada yaşayanlar özlərin müdafiə məqsədi ilə möhkəm qalalar tikiblər. Baş sərkərdə burada oturub, yəni Şirvanşahlar dövlətinin Abşoronla bağlı məhkəs, çünki bildiyimiz kimi Bakı bir müddət Şirvanşahların paytaxtı olub, ona görə də şəhərin özünü də və başqa kəndləri düşmənlədə müdafiə etmək üçün Abşoron kəndlərində, o cümlədən Mərdəkəndə qalalar tikilib. Berezinin verdiyi məlumatı görə, hətta Mərdəkəndə üçüncü qala olub. Məmmədxan xanın vaxtında üçüncəncə o qalanın yeri harada olub, məlum deyil, yeri də bat qalmıb. Bu qalaların bir-biri ilə yolu olub, yəni yeraltı yolları olub. Və bunlar müdafiə məqsədi ilə necə bir-birinə əlaqə saxlayıblar. Həm yeri gələndə yeraltı yolla bir-birinə kömək göndəriblər və yaxud geri çəkiliblər, gediblər və yaxud deyək ki, düşmən gələndə onların damında alov yandırarmışlar, od qalarmışlar. Gündüzlər tüstü vasitəsi ilə xəbər verərmişdir. Yandır tüstü ilə qonşu qalaya xəbər verir. Bu da bir-biri, demək, qalalar ta Bakıya qədər bu məlumat çatdırılır. Gecələr isə alov yandırıb, alovun işığı ilə düşmənin gəlməsi xəbəri verdi. Xüsusilə, yəni deyim ki, Orta Asiyadan türkümanlar, şimaldan Xəzərlər, Qıpçaqlar və s. başqa ruslar, həmçinin, Azərbaycana, xüsusilə Abşoronun hücum eləyəndə bu qalalar böyük əhəmiyyət kəsb edir. Qala müharibədən əvvəl təmirə başlanmışdı, lakin Böyük Vətən müharibə başlanmasına əlavə qədər təmir dayandırıldı. 50-ci illərdən yenidən bu qala, indi gördüyümüz kimi, o qalanın ancaq şimal tərəfində hasar qalmışdı. Bu tərəflərində gün çıxan, gün batan, Gilavar tərəflərində hasar yox idi. Onlar sonra şimaldakı hasarın əsasında və qazıntı nəticəsində məlum oldu ki, özlülər hardadır, yəni qalanın divar özlülə hardadır, onun üzərində və qaldırıldı, indi qala bugünkü halına gəlir çatır və qala bu saat dövlət qoruğu hesab olunur və Azərbaycan
Elmar Akademiyasının arxeoloji şöbəsi tərəfindən mühafizə olunur və bu sahədə külli tədqiqatlar aparılır. Bu sahədə ən görkəmli tədqiqatı aparan Bəşətxanın Nemətov olur, tarix elmləri doktoru. Onun hələ 1978-ci il Elm və Həyat jurnalının 2-ci nömrəsində onun bu qala haqqında böyük məqaləsi var, hətta jurnalın üstündə qalanın rəngli şəkili də var. Orada sübut eləyir və o kitabələri oxuyub, hətta Leningradda, indiki Sankt-Peterburqda, Ermitajda bu qalanın kitabələri saxlanır. Məşət xanım müəllimə gedib onları oxuyub, hətta Xanukovun apardığı buradan kitabələri Rus şərhşünasının, sonra Berezin burada olanda qalanın tarixini dəqiq öyrənə bilmir, çünki qalanın kitabələri burada yox idi, aparılmışdı. Nəhayət, Məşət xanım müəllimə bunları dəqiq oxuyub, buranın tikən qalanın sularını müəyyənləşdirib, burada sərkərdə kim oturur, onu da müəyyənləşdirib, sonra hansı şahın dövründə tikib, o da müəyyənləşdirib. Ağdaş müəllim, mənim bildiyimə görə qalanın 800 illiyi yubileyini keçirmək üçün çox çalışmışsınız, amma nəsə nail ola bilmədiniz buna. Mən Məşət xanım müəllimənin məqaləsini oxuyandan sonra, 78-ci ildə, baxdım, gördüm ki, demək qala 1187-ci illərdə tikilib. Demək, 88-ci ildə demək qalanın 800 ili tamam olur. Və o tarixin mənbələri də ki, mən oxumuşdum ki, qala 14-cü əsrdə tikilib. Gördüm ki, bu düz deyil. Ona görə mən bir neçə ictimai təşkilatlara müraciət edim. Lakin mən cavab ala bilmədim. Nəhayət, məcbur oldum Gənclik jurnalında, 91-ci ildə mən məqalə göndərdim. O jurnalda mənim bu məqaləm çıxıb ki, başqa bədxalq qonşularımız, məsələn, ermənilər, öz tarixlərini qədimə apardıqları halda bizim bəzi tarixçilərimiz bizim tariximizi bu tərəfə, geriyə çəkiblər. Ona görə mən müraciət elədim ki, qalanın 88-ci ildə 800 ili tamam olur. Gəlin bu qalanın yubileyini keçirdik, el şənliyinə çevirək və tarix o vaxtlar bilirsiniz ki, Mərdəkənə sanatoriyalar, ümumi ittifa dərəcəli sanatoriyalar, çoxlu turistlər gəlirdi. İstirahətə gəlenlər, müalicə gələnlər var. Və turistlər çoxlu gəlib buralarda maraqlanırdılar. İstər qalalarla, istər məscidlərimizlə, ovdanlarımızla, Mərdəkəndə ovdanlar olub, 5 hamam olub Mərdəkəndə. Bunların hamısına maraqlanırdı turistlər. Deyirdim, gəlin buranı biz turbaza kimi düzəldək, burada gələnlər gəlsinlər, həm də turistlər gəlsin bura bizim tarixi abidələrimizlə tanış olsunlar. Və bir təklifim də o idi ki, qala 5 mərtəbədir. Onun hər mərtəbəsində bir muzey xarakterli, etnografik xarakter, məlumat xarakterli, diyarşünaslıq muzeyi deyirlər. Elə bir muzey düzəldi hər bir mərtəbəsində, hətta bir mərtəbəsində dedim ki, çayçı bufet kimi düzəldi, gələnlər həm otursun, çay içsin, filan eləsin, həm də qalanın tarixi ilə, mərtəbələri ilə və başqa sahələrlə və kətdə tapılmış tarixi ətiqələr deyirlər, qədim tarixi mənbələr. Bunlarla da tanış olsun. Çox təəssüf ki, mənim bu arzum, mənim bu xahişim yerinə yetirilmədi. Elə indi də mən üzümü tuturam müvafiq təşkilatlara. Heç olmasa, vaxtı keçmiş olsa da qalamızın 800 ilini biz qeyd eləyək və bunu bir diyarşünaslıq müzeyinə çevirib. Dairəvi bürüşlü qalanı yerlilər Şıx qalası adlandırırlar. Tarixçi alim Tağı Musəvi Bakı tarixinə aid Orta Əsr sənədləri kitabında göstərir ki, Sankt-Peterburqda SSR Elmlər Akademiyasının arxivində Akademik Dornun fondunda Şeyx Əbu Səyid Əbülxeyrin məqbərəsinin mütəvəlliyi haqqında Sədarat Divanının 1699-cu ildə verilmiş bir hökmü saxlanılır. Hökmdə göstərilir ki, Əmir Xəlulullahın oğlu Fərrux Yəsar Şeybani əkinəcəyini oradakı qatı neft quyusu ilə birlikdə Şüvələndəki 5 üzüm bağı sahəsini və meşə yerini Bakuya yaxınlığında dəfn olunmuş Şeyx Əbu Səyidin müqəddəs məzarına vəqf etmişdir. Bu qala sənəddə qeyd olunan 5 üzüm bağının ərazisində yerləşdiyinə görə əhali bu qalanı Şıx qalası adlandırır. Qala quruluş etibarilə tipik bir feodal qəsridir. Ətrafı qumsallıqdan ibarətdir. Bağların içərisində tikilmiş qalanın 16 metr hündürlükdə olan bürcü 3 daş tağdan, mərtəbədən ibarətdir.
üçüncü mərtəbədən, yəni damdan bürcün tən ortasına olan su quyusundan su götürərlərmiş. Bürcün qapısında olan kitabədə onun Şirvanşah Fərruxzadın oğlu Kərşaspın hakimiyyəti zamanı 600-cü ilin Mordad ayında tikildiyi yazılmışdır. Miladi tarixi ilə 1221-ci ilin avqust ayı. Digər kitabədə onun memar Əbdülməcid Məsud oğlu tərəfindən inşa edildiyi qeyd olunur. Mərdəkanda tikilmiş ilk məscidin bugünə qədər ancaq kitabələri qalmışdır. Bu kitabə 1481-ci ildə bərpa edilmiş Tubaşani məscidinin divarına hörülmüşdür. Məscidin portalında, qapının yuxarısında ərəb dilində yazılıb, bu məscidi Böyük Sultan Şirvanşahın, Allah onun səltənətini daimi etsin, qulu Tubaşahi tikdirmişdir. 886-cı il. Tubaşahi məscidi 12-ci əsrdə bina olunmuş məscidin yerində tikilib. Tarixi memarlıq baxımından qiymətli sənət əsəridir. Məscidin portalındakı tağın üstündə, kvadrat şəklində olan medalyonda 4 dəfə əli sözü yazılıb. Timpanlarında olan buta şəklində, 2 medalyonda isə Allah, Məhəmməd, əli sözləri həkk olunub. Mərdəkan cəmaatı məscidin qorunmasına biganə qalmayıb. Çünki məscid Allah evidir. Allah evinin tikilməsi, təmiri, sahmana salınması hər bir müsəlman üçün iman, şərəf işidir. Məscid 1897-ci ildə Usta Məmmədxan tərəfindən təmir olunub. Heydər məscidini 1897-ci ildə vətəkə sahibi Heydər Almasoğlu dikdi. Pir Həsən üstündə tikilən məscid isə 30-cu illərdə din əleyhinə aparılan amansız mübarizənin qurbanı olmuşdur. Mərdəkan qəbristanlığında istər tariximiz, istərsə də mənəviyyatımız, dünya görüşümüz üçün çox qiymətli qədim qəbirlər, baş və sinə daşları, sənduqələr, sərdabələr var. Bir sıra qəbirlərin baş daşı və sinə daşlarının üzərində müxtəlif həndəsi, nəbati təsvirlər, təsərrüfat, peşə alətləri təsvirləri həkk olunub. Hazırda ən qədim qəbir 1574-cü ilə aid Sufi Abdullanın məzarıdır. Mərdəkanın ilk şəhid qəbri 1805-ci ilə aiddir. Knyaz Sisyanovun 1805-ci ildə Bakıya göndərdiyi silahlı dəstələrlə vuruşda şəhid olmuş Ağababa Kərbəlayı Hacıoğlu burada dəfn edildikdən sonra Abbasqulu Ağa Bakıxanovun nəslindən olan və bugün də Bakıxanov soyadını daşıyanlar bu qəbrin ətrafında dəfn olunmuşlar. 1918-ci il 31 mart hadisələrində həlak olmuş 6 nəfər şəhid Mərdəkana gətirilir, yan-yana əmanət kimi dəfn olunur. Baş daşlarında onların erməni və ruslarla olan davada şəhid olduqları qeyd olunub. Mütəxəssislərin fikrincə, Mərdəkanda hamamlar qalalarla yaşı dolub. Əsrin əvvəllərində burada 5 hamam olub. Bu qədim hamam, Xanbaba hamam adlanır. Nə vaxt tikildiyi məlum deyil. Qapının yuxarısındakı kitabənin yazıları ruzgarın təsirindən ovulub tökülüb. Hamamın 14-15-ci əsrlərə aid olduğu güman edilir. Hamam, iki qalanın tən ortasında olan qoyun bulağının yanındadır. Daş kitabədə
onun 1309-cu ildə, miladi tarixi ilə 1891-ci ildə Hacı Məhəmmədin oğlu Kərbəlayı Xanbaba və Şeyx Kazımın oğlu Hacı Əlbala tərəfindən tikdirildiyi bənnasının Məsum bəy olduğu yazılmışdır. Xalqımızın əsrlərdən bəri ziyarətgah, pir kimi qoruyub saxladığı Pir Həsən türbəsi qədim qəbristanlığın yanında tikilib. Əsrlərlə xalqın inanc və inam yeri olub. Türbənin planı daxildən və xaricdən düz bucaqlı şəklindədir. Üstü günbəzlə örtülüb. Türbənin əsas fasadında, portaldakı qapı yerinin üstündə İki sətirlik ərəbcə kitabə var. Bu mübarək məqbərə elm və hünər sahiblərinin qabaqçılı Pir Həsənindir. Əzəmətli Xaqan Şah Abbas, Allah onun hökmranlığını əbədi etsin, vaxtında dərviş Əl-Hüseyni tikdirmişdir. 1021-ci il, miladi tarixi ilə 1612-1613-cü il. Digər bir kitabədə məqbərəni tikən ustanın adı yazılıb. Əməli Nadirəli bin Ustad Yarəli. Şübhəsiz ki, Pir Həsən, Dərviş Hüseyni öz dövrünün savadlı, hörmətli şəxslərindən olmuşlar. Piri ziyarət edənlərin inamı onlara daxili rahatlıq gətirir, arzularının həyata keçməsinə rəvac verir. Azərbaycan İslamşünaslığında böyük yer tutan Axund Mirzə Əbu Turab Axundzadə 1908-ci il iyunun 29-unda Mərdəkandakı bağında vəfat edir. Axundu Pir Həsən türbəsinin yaxınlığında dəfn edirlər. Böyük xeyriyyəçi, diplomsuz mühəndis Murtuza Muxtarov Axundun məzarı üstündə əsrlər boyu yadigar qalacaq gözəl bir memarlıq abidəsi tikdirir. Axundun məzarı məqbərənin tən ortasındadır. Üzərinə qiymətli sinə daşı qoyulmuş. Azərbaycan, Bolşevik və daşnaqlar tərəfindən işğal edildikdən sonra digər qiymətli sərvətlərimizlə yanaşı bu sinə daşı da yoxa çıxıb. Axundun məqbərəsi 8 guşəlidir. Günbəzin ətrafındakı guşələrin altında mərmər üzərində Qur'an ayələri və hədislər həkk olunub. Qapının yuxarısında iki guşədən birində Azərbaycan dilində bu sözlər yazılıb. Bir mühəqqəq fazili əllamənindir bu məzar. Haqq deyib, haqqa müyin olmaqla oldu payidar. Bu müqəddəs məqbəri şərifin binasına Bakı əğnəyalarından səxavətlə məşhur cənab Murtuza Muxtarzadə əmr edib və itmam eylədi. Sənə 1326. Biz Mərdəkan kənd məktəbinin həyətindəyik. Bu məktəb bir əsr bundan qabaq dikilib, təxminən 1894-cü ildə. Ancaq o vaxtdan bəri bir əsrdən çox vaxt keçsə də, hamı, bütün cəmaat, bütün Mərdəkan əhli bu məktəbi bugünə qədər, ona baxmayaraq ki, məktəbin öz nömrəsi var, bugünə qədər onu Taqiyev məktəbi adlandırılır. Bu məktəb Taqiyevin Mərdəkan əhlindən bağışladığı ən böyük hədiyyədir. Əgər bugün Mərdəkan böyük bir ziyalı ordusu yetişdiribsə, bunlar hamısı Taqiyevin məktəbindən çıxmadılar. Biz hamımız bu məktəbdə tərbiyə almış, bu məktəbdən qolqanad tapıb
yükselmişik. Tağır öləndən sonra uzun müddət onun izini silməyə çalışdılar. Hətta bu məktəbin qapısı üstlərində bir lövhə vardı. O lövhədə binanın 1894-cü ildə tikildiyi qeyd edilirdi. Ancaq onun üstünü elə malalamışdılar ki, tarix bilinmirdi. Heç kəsin xəbəri yoxdur ki, onun üstündə tarix var. Yəni Allah rəhmət eləsin, Tağıyevin qızı Sara xanıma o cəmatı başa saldı ki, orada tarix var, onu silin. Sildilər, doğrudan da tarix üzə çıxdı, indiyə qədər bu mərmər üzərində yazılmış tarix qalır. Tağıyev Mərdəkan əhli üzərinə çox böyük minnət qoyub. Tağıyevin xatirəsini indiyə qədər Mərdəkan əhlinin zeyhnindən silməyə çalışıblarsa da bacarmıblar. Onun izini itirsələr də, hətta yaratdığı binaların, titiyi binaların üstündən tarixləri silsə də, hətta Bələsən üstündə Əbu Turab Axundun qəbri yanında, onun qəbrinin baş daşında gizləsələr də, Tağıyev yenə də yaşayır, bugünə qədər yaşayır. Tağıyev minnəti çoxdur və Tağıyevin bu yaşlılığını Mərdəkan əhli heç zaman unutmayacaq. Bu məktəbdən ilavə Tağıyev Mərdəkanda başqa tikililər də tikib. Məsələn, Mərdəkanda böyük bir dəyirman vardır. O zaman cəmaat taxmini biçəndən sonra üyütmək üçün çox böyük əziyyət çəkirmiş. Hətta taxılı buradan şəhərə aparılarmış. Bunu hiss edən Tağıyev Mərdəkanda dəyirman tikdirməyə məcbur olub. Və ondan sonra Mərdəkan əhlinin vəziyyəti çox asanlaşır. Bu deyirman indiyə qədər durur və bu deyirmanın ətrafında geniş həyəti vardı, onun həyətində ağaclar dəkilmişdi. Ancaq çox təəssüf ki, o ağaclar da qırılıb, o deyirman dindi, bərbat hala salınmışdır. Hətta deyirmanına un üyütməkdən başqa, Tağıyevin orada qurduğu elektrik stansiyası da Mərdəkan əhlindən həmişə böyük xeyir vermişdir. ...1924-cü il sentyabrın birində millət atası, xeyirxah əməllər sahibi Hacı Zeynalabdin Tağıyev vəfat edərkən, Axundun ayaqları altında dəfn olunmasını vəsiyyət edir. Onun ayaqları biləni mənim başım bilmir, demişdi rəhmətli Hacı. Bu nəcib insanın məzarı uzun illər baxımsız, kimsəsiz qaldı. 1989-cu ildə nəhayət ki, məzar abadlaşdırıldı. Məzarın yanında yer olmadığı üçün bir qədər kənarda Hacı Zeynalabdin Tağıyevin büstü qoyuldu. 1991-ci il dekabrın 16-sında vəfat etmiş Hacının cəfakeş qızı Sara xanım uzun ayrılıqdan sonra Mərdəkan torpağında atasına qovuşdu. Mərdəkanın yaşıllaşdırılmasında, bağ-bağatlı olmasında Bakı milyonçularının rolu əvəzsizdir. 19-cu əsrin sonlarından başlayaraq, bacarıqları, işgüzarlıqları ilə kasıbçılıqdan fabrik, zavod, mədən sahiblərinə, milyonçulara, mesenatlara çevrilən Hacı Zeynalabdin Tağıyev, Ağa Musa Nağıyev, Murtuza Muxtarov, Şəmsi Əsədullayev, İsa bəy Hacınski, Teymur bəy Aşurbəyov, Kazım bəy Hacınski və başqaları Mərdəkanda təmtəraqlı, müxtəlif meyvə və bəzək ağacları, gül çiçəklərlə zəngin olan bağlar saldırmışlar. Bağların içərisində gözəl binalar, çarhovuzlar tikdirmiş, böyük su quyuları qazdırmışlar. Bu bağlardan indi sanatoriya, internat, botanika bağı kimi istifadə olunur. ...və
Mərdəkandan danışanda şərşinas alim, rəhmətlik Əbülfəz müəllimi də mütləq qeyd etmək lazımdır. Əbülfəz Rəhimov Mərdəkan kitabı hər bir mərdəkanlının evində əziz töhbə kimi saxlanılır. Kitabın sonunda Əbülfəz müəllim çox yaxşı qeyd edir ki, mən bu kitabla bir cığır açdım, sonra geniş yola çıxmaq çox asandır. Mən istəyirəm, siz Əbülfəz müəllimi yad edəsiniz. Çox sağ olun, düz buyurursunuz Zenfira xanım. Əbülfəz müəllim mənim müəllimim olur. Əbülfəz Rəhimov filologiya elmləri namizədi. O, Azərbaycan şərqşünaslıq elminin, mən deyərdim, çox görkəmli nümayəndələrindən biridir. O, elmə öz zəhməti ilə gəlib. Əbülfəz müəllimin mərhum akademikimiz Ziya Bünyadovla bir yerdə yazdığı çoxlu əsərlər son dövrdə Azərbaycan ədəbiyyatşünaslığının ən dəyərli, qiymətli elmi əsərlərindən hesab olunur. Mən bir nəfər haqqında da xüsusi danışmaq istəyirəm. Bu, bizim 1964-cü ildən Azərbaycan xalq rəssamı adına layiq görülmüş Maral Rəhmanzadədir. Maral xanım, mən deyərdim ki, Azərbaycanın əzəmətli təbiətinin surətini mən nəzərdə tuturam Xınalığın, Laçının, Kəlbəcərin, Lirikin füsünkar təbiətini öz, eyni zamanda Afşeron lövhələrində, əfsanəvi neftdaşlarında öz əsərlərinə, rəsmlərinə gətirib, çox belə inandırıcı boyalarla yaradı bu əsərləri və bu əsərlərlə də 120-dən artıq beynəlxalq sərgilərdə Respublikamızı, Azərbaycan xalqını layiqincə təmsil etmişdir. Yurdum yuvam diyarım Mərdəkandır, gülüm bağım baharım Mərdəkandır. Bu Mərdəkan kəndində, keçmişdə rəhmətli Tağıyov, Murtuz Muxtarov, onlar o dövrdə quyu qazıyıblər. Hal-hazırda burada Dəyirmən ayı deyirdilər. Orada Tağıyovun yekə quyusu var idi. İndi ancaq onun üstünü örtüblər. Ancaq Murtuz Muxtarovun hal-hazırda orada botanik sat deyirlər, orada quyu var. Yekə dairəli quyudur. Üçüncü quyunu da hal-hazırda bizim yerlimiz Həci Zakir qazıyıb sahab üçün. Pir Həsənə gələnlər bu səhərin sudan içsinlər. Ona Allah-u Teala sucan ömür versin. İnsanların ən yaxşısı cəmaatın xeyrinə çalışandır. Üləmaya hörmət qoyun, onlar peyğəmbərlərin varisləridir. Allaha və onun rəsuluna hörmət, onlara hörmət deməkdir. Məhəmməd peyğəmbərin bu hədislərindən xəbərdar olan Hacı Zeynəl Abdin Tağıyevin xeyriyyəçilik fəaliyyətini öz imkanları daxilində davam etdirən Mərdəkanın səxavət sahibləri öz yurdlarının abadlaşması üçün əllərindən gələni əsirgəmirlər. Doğma yurdumuza, torpağımıza, kəndimizə məhəbbət hər birimizin daxilində, içində olmalıdır. Bugün əcdadlarımızdan bizə miras qalan maddi mədəniyyət abidələrimizi, adət-ənənələrimizi qorumalı, gələcək nəsillərə çatdırmalıyıq.